Külhan, salam, hoş gördük sizi. Salam, hoş gördük. Bizim bu buraxılışımız sizin için məxsus olarak hazırlanıb. Evvela biz komandamız adından sizi doğum gününüz münasibətiylə təbrik edirik. Hayatımızın her bir anında sizə xoş günler, xoş məqamlar arzulayırıq. Təbii ki, sağlam canla beraber. Sağ olun, teşekkür ederim. Ürəkdən sizə gözəl sözlərimizə görə və xoş gəlmisiniz. Çox sağ olun, biz teşekkür ederim. Gönül Hanım, iki sahədə çalışırsınız. Həm psixoloq kimi, həm də diyetoloq kimi fəaliyyət göstərirsiniz. Tələbələr yetişdirirsiniz. Bununla bərabər məişət işləri də var. Siz bu üç prosesi, dörd prosesi hətta bir yerdə necə idarə edirsiniz? Bunlar sizə çətinliyi yaratmır ki? Deməli belədir, Röya xanım, bir daha xoş gəlmişsiniz. Bunların insan o şeyi çatdıra bilirsə, hər şey sevgidən irəli gəlir. Əgər sənətimi sevirsənsə, o sahə sənin meylin çoxdursa, ona səmim olaraq içdən yanaşırsansa, bəli, ona vaxt yaratmaq olur. Baxın, həm diyetoloq kimi, həm psixoloq kimi, həm tələbələrim, hətta gəzməklərimiz vardı indi ailəvi harasa çıxırıq. Bunların hamısını doğrudan da bir arada yönləndirmək çox çətin bir şeydir. Amma bunları doğru düzgün yönəldəndə təbii ki, heç biri yorğunluq yaratmır. Çünki sevərək eləyirəm. Mən sahənin ikisini də sevirəm. Diyetologiya ilə psixologiya bir-birini bağlayan bir sahədir. Hər zaman deyirəm, biri nəfsimizin təmizliyidir, biri ruhumuzun təmizliyidir. Buna görə də bunların heç birini məndə bir çətinlik yaratmır. Yəni düz bölgünü düz götürəndə, baxın, elə bir gün olur ki, gün ortaya qədər mən diyetadan xəstələrimi qəbul edirəm, gün ortadan sonra psixologiyada müraciət edən xəstələrimi qəbul edirəm və bunların hamısını çox böyük zövqlə elədiyim üçün özümdə heç bir yorğunluq yaranmır. Hələ əksinə daha da yüksək əvriyyədə oluram, yorğunluğum çıxır. İndi bu sevgidən rəli gəlir. Bəli, bunun çünki mən sənətimi çox sevirəm. Mən əvvəlcə diyeta ilə başladım, o qədər bu sənətə sevgi oldu. Bilirik ki, misal üçün, məndə olan məlumata görə, aha, siz diyetoloq sahəsinə sus bir, belə deyək, təsadüf nəticəsində gəlmişsiniz. Aha. Mən istəyirəm ki, həmin o təsadüf nədən irəli gəlib, necə olub, necə baş verib, bunu bizim tamaşaçılarımıza açıqlayasınız. Deməli, özüm ümumiyyətlə həddindən artıq çox artıq çəki almışdım və çox böyük ürəkdə fəsadlarım oldu. Mənim uşaqlarım xaricdə təhsil alıblar. Biz orada onların yanına gedəndə həm də özüm müalicələrə başladım və orada bir diyetoloqun, mənim öz diyetoloqum olub həmin xanım, o mənim söhbət əsnasında bildi ki, bəs mən özüm bu sahəni çox böyük apara bilərəm, böyük qüvvəm vardı, məndə bu güc vardı və o mənə özüm müdafiə elədi ki, sən bu sahəyə başlayasan, həm mən səni arıqladacağam, sağlam formada, həm sən mənim dərslərimə qatılasan, yəni söhbət diyeta dərslərindən evet, gedir burada. Və ondan sonra sən bu sahədə böyük bir uğurların olacaq. Həqiqətən mən bunu eşidəndə o qədər təəccüblənir, yəni mən özüm heç arıqlaya bilmirəm, haradan qala hələ mənə bir sən deyir, sənin gələcəyin belədir, belə işləyəsən, hətta sən də gələcəkdə tələbələr hazırlayasan. İlk öncə mənə çox qəribə gəlmişdi, amma onun dərslərinə qatılandan sonra özüm artıq çəkini atdıqca, yəni o dərinliklərə getdim. Doğrudan da çəki atdıqca insan nə qədər ruhən dincəlir, psixoloji tərəfdən dincəlir və öz sağlamlığına qovuşur. Ürəkdə olan problemlər aradan qalxdı, qaraciyər ətrafında olan problem, yağlar təmizləndikcə qaraciyər təmizləndi. Özüm o sağlamlığın gözəlliklərini ana-ana, yəni özüm bu sahənin incəliklərini həm öz üzərimdə kəşf elədim, həm də bunu dərinliklərinə yerləndim və ondan sonra özüm başladım. Həmin o xanımdan dərslərimi alandan sonra, biz müəyyən dərslərə qatıldıq, diplomumuzu götürdük və ondan sonra o xanım mən işləyəndən sonra mənə deyir ki, sən tələbədə hazırlaşdıra bilərsən və ondan sonra sahəm genişləndikcə başladım tələbələri qəbul etməyə. Sizin özünüz kimi, sizə misal üçün arıqlamaq üçün qəbul olunan, dəvət olunan və daha sonra sizin kimi diyetoloq sahəsində çalışmaq istəyən tələbələriniz olur mu? Bəli. Xəstə kimi qatılırlar, daha sonra... Bəli, bəli. Hal-hazırda mənim haradasa bir 11-ə yaxın, maşallah olsun, tələbəm diyetoloq kimi fəaliyyət göstərirlər.
Bunların əksəriyyəti bir dənəsindən başqa yerdə qalanların hamısı öz xəstələrim olubdur. Köçlükdə nəziyyət çəkiblər, özüm kimi onlar da müraciət ediblər və bu sahənin bəli gözəlliklərini anladıqdan sonra belə qərara gəliblər ki, bəs biz də bu sahəyə yiyələnib işləmək istəyirik. Və ondan sonra ağrıqlı bu çəkini atdıqdan sonra və elə dietaların hətta yarıya çatdıranda belə axıra çatdırmamış dərslərə qatılıblar və ondan sonra özləri dietoloq kimi hal-hazırda fəaliyyət göstərirlər və maşallah olsun hər birinin də yetəri qədər həm xəstələri olur, həm də maşallah uğurları olur. Ya bu da mənim bir plusumdur ki, mən də onlara fəxrləm. Necə mənim öz dietoloqum mənə fəxrlə baxır, məndən qürurdur ki, ya, mən doğrudan da bu qədər bu incəlikləri öyrəndim, cəsə sahəm genişləndi və mən bu sahəni uca tutdum. Və mən buradan bir nüans deyim, ümumiyyətlə hər hansı bir sahə olur olsun, Rəyə xanım, əgər mən hər dəfə tələbələrimə də deyirəm, bir sənətdə yüksək uğur qazanmaq istəyirsənsə, o nail olduğun sənəti sevməlisən. Sən sənəti ucaltdıqca, sənət də səni ucaldacaq. Həmişə insanın sənəti ilə onun öz arasında bir enerji bağı var. Müsbət enerji bağı. Sən o sənəti və dərinliklərinə yiyələnib, onun səmimi formada olduğu kimi, reallıqla, öz qarşındakı insanı aşılayanda o sənətin sən onu uca tutduğun üçün sən oradan uğurları qazanırsan, bir də baxırsan ki, xeylə-xeylə ucalara çıxmışsan və indi şükür Allah bu gün mənim böyükü gündə nəinki Azərbaycanda, hətta Amerika qədər belə orada yaşayan Azərbaycanla belə müraciət edirlər, hamısını sevərək dietamızda yazırıq, məsləhətlərimiz də veririk. Yəni, insanın ürəyi qürur hissi ilə duyur ki, yəni mən illər öncə özüm bu çəkidən əziyyət çəkdim və mən ondan sonra bu çəki ilə öz xəstəliklərimi azad oldum. İndi də mən kimlərisə azad edirəm o xəstəliklərdən. Bax, bu özü böyük bir fərəhdir. Və o sənəti və sevgin çoxaldıqca, xalqın da sənə sevgisi çoxalır. Başa düşürsə, yəni o sənəti uca tutursan, əzizləyirsən, sevərək, mən hər gün sevərək işimə gəlirəm ki, nə qədər insanlara mənə müraciət eləyənlərə, mənim Allaha qurban olum, möhtac olan o sağlamlığına möhtac olan insanların sağlamlığını onlara vermək üçün gedirəm. Bu böyük bir qürurdur. Həvəslə başlayırıq, həvəslə addımlayırıq. Bizim də o dünya görüşümüz genişlənir və işə olan sevgimiz daha da çoxalır və günü-gündən daha da böyüyürük, inkişaf edirik. Rəyanız davamlı olsun inşallah. Amin inşallah, amin. Kəmal xanım, payız fəslini yaşayırıq, havalar soyuyub, bilirsiniz. Azərbaycanımızın mətbəxi rəngarəng yeməklərlə doludur, genişləşir, çox şaxəlidir, bəli. Biz necə eləyək ki, baxın, həm dadlı yeməklərdən yeyək. Bütün xanımlarımız demək olar ki, hər birinin əlinin dadı var, belə deyək ki, sadə deyil də. Biz necə elə ki, həm bişirdiyimiz bu dadlı yeməklərdən rahatca, rahat şəkildə yeyək, həm də çəkə almayaq. Xanımların xüsusən də əl yaralı yeri. Ümumiyyətlə, özümüz hər birimiz gəzməklərə gedirik. İstəyir Azərbaycandan kənarı doğrudan da öz torpağımızın yeməkləri bir torpaq yetişdirir də. Və yeməyə çox meyilli insanlarıq. Özüm qarşıq olaraq hər birimiz. Belə dedik, yeyib içən. Həm də menyumuz həm rəngarəngdir, həm zəngin, həm də dadlıdır. Bu var. Bəli, yeyə bilər. Mən hər dəfə xəstələrimə də deyirəm, buradan bizi dinləyənlərə də deyirəm. İndi sezon gəlir, payız fəslidir. Çox yeməklər, ümumiyyətlə payız oldu, qış oldu. Ən çox evdə olan insanlar istəyirlər ki, daha çox yesin. Nəsə insan yeməyə çox üstünlük verir. Xəmir xörəklərinə, bəli. Həftədə bir dəfə hər bir kəs istənilən xəmir xörəyini istədiyi qaydada yeyə bilər, amma bir şərtlə. Baxın, mən həm psixologiyada fəaliyyət göstərirəm, həm dietologiyada. Bunlar ikisi bir-birləri ilə ayrılmaz bir bacı-qardaş kimindir. İki qardaş, belə bir şey deyək də, bir bağdılar. Nə yeyirsiniz, yeyin? Psixoloji olaraq özünüzə travma verməyin ki, bu məni kökəldəcək. Xeyr, əslində, mən ürəyimin sevdiyi yeməyi yeyirəm. Ağız dadımla bunu yeyirəm və bu mənə xoş əhvəliyyə verəcək. Bu cümlə ilə siz onu niyyətlə yiyəndə bilirsiniz ki, hər şeyin başına duran niyyətdir. Niyyətinizi o gözə tutandan sonra, onu çox böyük sevgi ilə, ağız dadını yiyəndən sonra, inan o sizə heç bir qram olsun artıq çəkə verə bilməz. Amma bir şərtinə. Həmin o xəmir yeməyini yeməzdən öncə bir gün əvvəl detoks eləyirik. Bir gün ərzində heç nə yemirik. Sadəcə 2 litrə qədər isti su içirik.
Və bitki çayları içirik. Kimin hansı bitki çayına meyli varsa içsin. Yəni qara çay, yaşıl çay olmasın. Zəncəfil qarışıqlı, darçın qarışıqlı. Nə çox bitki çayları var. Biz bu çayı yeməkdən əvvəl yoxsa yeməkdən sonra içməliyik? Yox, bir gün ərzində heç nə yeyilmədən içilir bu çaylar. Sadəcə su içirik, bitki çayı içirik, bir də meyvə yeyə bilərik. Saatsız, fərq yoxdur, axşam 6-ya qədər. Ondan sonra sabahsı günü o xəmir yeməyini hansı saat deyəsə, o saata qədər yenə heç nə yemirik. Sadəcə isti su içirik və meyvə yeyirik. Meyvədə bir növ olsa daha qəşəngdir. Xəmir yeməyini rahat yedik. Heç bir narahat tərzdə olmadan çox böyük əhvəruhiyyəni yedik, qutardıq. Üstündən 40 dəqiqə sonra yenə bir istəkən hər hansı bir bitki çayını içirik. Və həmin yemədi yeb qutaran kimi bir istəkən isti su içirik. Yediyimizi yuyur. Və yatana qədər yenə ancaq adi su içirik və o, həmin çox bitki çaylarını içirik. Mütləq içərisində zəncəfil olsun, darçın olsun, sonra ada çayı qəşəngdir, solma çiçəyi yaxşıdır, ala qanqal toxumu yaxşıdır. Bax, bunları naynənin özü yaxşıdır. Dəmləsinə gün ərzində içsinlər və sabah üçün yenə dietalarını eləsinlər, dietada olmayanlar yenə də xəmir xörəyini yeməsinlər. Yəni, həftədə bir dəfə yeməklə o sizdə heç bir çəki arıqlamayasınız, amma çəki qalxmayacaq. Yəni, bir və qorxa-qorxa yiyəsə ki, qış gəlir xəmir xörəklərinə mən həsrət qalmışam, yiyəcəyəm, çökələcəyəm deməkdənsə, onu həftədə bir dəfə rahatlıqla yey, sonra da yediyin yeməkləri xoş gələn insanlar üçün deyirsiniz. Bəli, bəli, dietada olanlar da ki, onlara qorxuqdur, onları özümüzə əlac eləyirik, yəni yeyirlər də, gəlirlər də, arıqlayırlar da. Sadəcə dietada olmayanlara deyirik ki, həftədə bir dəfə rahatlıqla yeyib çəki almaya bilərlər. Yəni dediyimiz qaydada. Hətta bəzən deyirlər ki, indi sezon gəldi, xəmir yeməkləridir, xəmir gəldi, nə bilim, hətta xaşı belə soruşurlar, bəli, xaş da yenə, yəni nə yemək olur olsun xəmir xörəkləri, bir gün əvvəl detoks, bir gün sonra detoks. Yemək yeyilən gündə bir gün ancaq həmin yeməyin özü yeyilir. Qutanın kimi bir istəkən isti su içilir, biraz qaynar təhər olsun, vəssalam, bununla da heç bir çəki qalxa bilməz. Çox həm də qışın, bazı rahatlığını həm də çəki almayacaqlar inşallah. Kül xanım bayaq da qeyd elədi ki, həm psixoloq kimi, həm dietoloq kimi, həm də psixoloq kimi çalışırsınız. Biz bilirik ki, psixoloqlar pasiyentlərini motivasiya verən, bir növ onlara stimul verən şəxslər olurlar. Bəs mənim bunlar ikinci dəfədir bizim sizlə görüşümüzdür. Hər ikisində də mən sizdən çox motivasiya almışam və maşallah, maşallah olsun ki, çox pozitiv bir xanımsız. Pasiyentlərini motivasiya eləyən, stimul verən Könül Məmmədovanı nə motivasiya eləyir? Necə olur ki, Könül Məmmədova hər zaman bu cür maşallah olsun ki, pozitiv bir xanım olsun kimi qala bilir? Deməli, necədir Rəyə xanım? Mən hər dəfə deyirəm ki, insanın özü üçün bir olumlaması olmalıdır, yəni həyat cümləsi olmalıdır. Mənim də özüm üçün bir neçə həyat cümlələrim vardı. Onlardan bugün bir dənəsini demək istəyirəm. Mən hər gün oyanan kimi, yuxudan oyanar oyanmaz, ilk öncə oyandığım üçün Allahıma şükür eləyən insanam. Və mənə nəsib etdiyi sənətimə görə Allahıma şükür. Mən o qədər Allaha şükürlər borçluyam, nə qədər desəm də yetməz. Və bu qədər pozitiv qalmağımın səbəbi, inanın ki, o səmimi olan, içdən olan o qəlbimdəki heç bir kəsə kin saxlamamağımdandır. Həm heç şuralı kin saxlanısı bir şey də yoxdur. Mən yaşamı o qədər gözəl tərzdə aparmağı bacaran bir xanımam ki, məndə kin saxlamağa ehtiyac yoxdur. Yəni, hər kəsindən mehriban və xoş rəftarda olan bir insanam. Və bu qədər pozitiv qalmağım da işimə, həyatıma, ailəmə olan sevgimlə, münasibətindən irəli gələn bir şeydir. Və özümdə olan bu anın dadını yaşayan insanla, bildiniz necə? Yəni, dünən nəsə oldu, o dünən idi, şükürümüzü elədi, bitirdi. Bu günə maşallah deyirik, sabah inşallah deyirik. Yəni, Allah nəsib eləyirsə, sabah da belə olacaq, hətta bundan da yaxşı olacaq və buna inanmaq lazımdır. Yəni, mən hər saniyənin gözəlliyini bu dadı ala bilirəm və bu dadı üçün Allahıma şükür edirəm. O da mənə daha çox nəsib edir. Yəni, hər an durub olacaqları, hələ bilmirsən nə olacaq, onu indən salır və filan. Hansısa bir şey istəyirsənsə, niyyətini elədin, ötürdün, o sənə bir pozitiv enerji verir. Sən orada düşüncələrini saxlayanda şükürən olacaq, olacaq, olacaq. İstər-istəməz insanı yorur və əhvəruhiyyə düşür aşağıya. Amma mən bunu içdən istəyirəm. Bugün siz qərarlaşdınız ki, bura gələrsiniz. Dediniz və gəldiniz. Düzdür, daha bu nə bu yanı var ki, gələcək, gəlməyəcək. Yəni, olub gələrsiniz. Ya, budur. Yəni, olacaqlar, yəni olacaqdır. Bəli, o onsuz da bu danışılıbsa olacaq. Sən niyyətini
tutmuşsansa olacaq. Bu gün sən günün gözəlliyinə inanırsansa olacaq. Da burada əhval-ruhiyyəsiz nə var ki? Təbii ki, sən deyəsən, görəsən əhval-ruhiyyəsiz. Çünki sən o gözəl yaradandan istəmişsən o günün gözəlliyini. Və o da sənə bu böyük bir pozitiv enerji verir. Şu üçün işimizi sevirik, bizə müraciət edənləri sevirik. Mən bir dəfə də bilmirəm, yəni hansı xanımınla müsahibəmdə vurğulamışam. Heç bir kəsə pis münasibət bəsləməmişəm bu günə qədər, ola da bilməz. Yəni mənə müraciət edən insanlar bəli, bəli, heç bir kəs də deyə bilməz ki, biz Göyün xanımdə özümüzə qarşı hansı bir fərqlilik gördük. Yəni hansı bir pasiyentindən bizi aşağı tutdu, ya uca tutdu. Bu qapıdan içəri gedən hər kəs mənim əzizimdir. Hər kəs mənim doğmamdır. Onlar bura müraciət edirlərsə, buradan gülərə çıxacaqlar. İndi özünüz də bilirsiniz, psixologiya gələnlər ruh travması alırlar. Çox əzgin formada gəlirlər. İnanın, ilk seansda harca 40% düzəlir. Başqa abavada çıxırlar. Gələndə o qədər həyat enerjiləri düşmüş formada gəlirlər. Sanki hər şeydən əllərin üzüblər, yorulublar. Bəs onlar bizə motivasiya götürməyə gəlirlər. Biz də onlara qoşulsaq daha nə oldu ki? Yəni, təbii ki, Allah şükür eləyərək işimizə başlayırıq və onlar inanın, 3 seansa ən ağır, hətta depresiyalı xəstələrin belə 3 seansa özlərini çox yüksək əhval-ruhiyyədə hiss eləyərək tam sağalaraq, sağalaraq deyirəm, ha, yarı faiz yox. Və bu qapıdan deyəcəklə bizə şükürün, təşəkkürün elə-eləyə çıxırlar. Baxın, görürsünüz, onların mənə və yaxud da arıqlayan xəstələrim, onlar mən hər paylaşanda, hər qapıdan girəndə onları görəndə ki, nə qədər irəliləşir, müayinələrdən keçirlər, nə qədər orqanizmə irəliyə gedir, sağlamlaşır. Bunlar mənə bilirsiniz nə qədər ruhi səhliyi verir. Və mən o anda inanın sevincimin üstünə qat-bəqat sevinc gəlir ki, Allah sənə şükür, sən mənə bu gözəl sənəti vermisən. Bu az şey deyil, Allah nə qədər insanların sağlamlığını bu ovcuma qoyub. Deyib, mən sənə vermişəm, sən də payla insanlara. Qoy xeyrin görsünlər. Şükür ki, Allah o sağlamlıqları mənim əlimdən verir o insanlara. Mən bu boyda gözəlliyim, bu boyda sevginin qarşısında necə pozitiv olmaya bilərəm ki, təbii ki, oluram. Çox şükür, hər zaman elə pozitiv olaraq qalasınız. Şükür, davamlı olsun inşallah. Gəl xanım, bir sual ünvanlamaq istəyirəm sizə. Misal üçün, sizdə bilir ki, şəxslər əvvəlcə telefon əlaqəsi qururlarsə, daha sonra konsultasiya zamanı olur. Misal üçün, konsultasiya zamanı belə bir şəxslər olubmu ki, çox çəkidən əziyyət çəkiblər və yaxud da hər hansısa bir psixoloji, böyük bir psixoloji problemi olub, siz belə deyimdə, aman Allahım, mən buna necə arıqladacam, necə dərdinə məlham olacam, dediyiniz məqamlar olubmu? İlk dəfə, bir dəfə olub. Lap təzə başlayırdım hələ işə, amma o qədər belə sevincli idim də mən işə başlamışam, qəbul edirəm, insanları görürəm, söhbət edirik. Bir xanım yazıldı, dedi, bəs mən 250 kilogramam. Mən gözümə inanmadım ki, Azərbaycanda bu qədər çəkili insan ola bilər. O insanı görəndə mən istər-istəməz özümə inanmadım ki, yəni doğrudanmı bu qədər çəkili insan var, mən bunu bacaracaqam. Anındaca bir həyəcan keçirdim və anındaca sanki mənə bir ilahi elə bir qüvvə gəldi ki, bu mənim işimin ilk sınağıdır. Çünki hər şeydə insan o yerinə oturana qədər bir oyan-boyana dərdi, o necə zəlzələdən sonra böyük bir ideyalar irəli çıxır. O da mənim işimin bir sınağı idi. Təzə başlamışam və mən 100-dən yuxarını hələ heç bir ağlıma gəlməz, 250 hara. Və mən o insan üzərində, o insan demək olar ki, ölmüş vəziyyətdədir. Mən demirəm, ölümdən qutardım, o Allahın əlindədir. Allahın ona verdiyi ömrü mən onun əlindən, o əziyyətlərdən qutardım, xəstəliklərdən qutardım və sağlam həyata qaytardıq. Bəli, onda bir dəfə onda olubdur. Ondan sonra çox elə xəstələrim olub, heç biri mənə çətinlik tutmur. Çünki bir dəfə olar, uca təcrübələndi. Mən hər dəfə deyirəm ki, mən inanın Allah sizə bir şey deyim, bugünkü gündə mən özümün bir xasiyyətimdən qürur duyuram ki, mən təcrübələrlə danışan bir insanam. Bildiniz necə? O qədər müxtəlif insanlar görmüşük. İstər psixologiyada, istər dietoloji, hər növ adam görmüşük. Hər xasiyyətdə, hər xarakterdə, əsəbisini də görmüşük, sakitini də görmüşük, hər formada. Və mən onların hər biri ilə dil tapıb yola getmişəmsə, hər biri ilə dəlini dəli kimi qarşılamamışam. Ən əsəbi insanı belə sakit, öz xarakterimə uyğun düzəltmişəm. Və ona həyat eşqi vermişəm, yola salmışam. Bax, ona görə mən hər dəfə deyirəm ki, bəzi xəstələrimə, mən danışmıram, təcrübə danışırım. Yəni, doğrudan da bu, biz gördüklərimizi deyirik. Yəni, biz demirik, ola bilsinmi? Yox, biz deyirik, bax, yol budur. Əminliklə deyirik bunu. Niyə? Mən həmin o xəstələrim olmasaydı böyücünə, onların hamısına təşəkkür edirəm. O cür ağır çəkili xəstələrim, o cür ağır ruh travmalı xəstələrim olmasaydı, mən bugün üçün də Göyün xanım çətin olardım. Yəni, görə-görə gəldik, mükəmməl bir insan olduq. Göyün xanım, verilişimizin sonuna gəldik, çatdıq.
Bu məqamda biz bir daha sizi təbrik edirik. Ürəyinizdə nə arzular varsa, hər birinə yetməyinizi sizə arz edirik. Sonda siz özünüzə nə arz edirsiniz? Bax, Rəyə xanım, bir daha sağ olun, təşəkkür edirəm. Öncə Allahıma sonsuz şükür edirəm ki, mən payızı çox sevirəm. Elə nə qəşədir ki, mən bu payız günündə, bəlkə də burada doğulduğuma görə elə bu payız fəslini sevirəm, payızda doğulduğum üçün öncə Allahıma şükür edirəm. Sonra valideynlərimin ruhu şad olsun, gəni-gəni Allah onlara rəhmət eləsin ki, məni bu cür böyüdüblər. Mən böyüncü gündə belə sevgi dolu, huzur, baxdı deyəsə pozitiv falan, demək mən də öz ailəmdən qaynaqlanmışam. Mən də ailəmdə sevgi görə-görə böyümüş bir uşaq olmuşam, sonra qadın idi xanım. Baxın, onlara Allah gəni-gəni rəhmət eləsin, mən də öz valideynlərimə təşəkkür edirəm ki, məni o cür nazla böyüdüblər, o cür sevgi ilə böyüdüblər və mən də görə-görə gəlmişəm, böyük üçün də belə bir mükəmməl insan olmuşam. Və özümə arzum can sağlığı öncə. Və ən böyük istədiyim bu xarakterimin heç vaxt dəyişilməməyi. Çünki mən həm özümə, həm qarşımdakına çox böyük formada layiqincə hörmət qoymağa bacaran bir insanam. Bayaq dediğim gibi çox şeyler gördüğüm için insanlar, gördüysə də formalaşmışam. Biz də insanıq, hər insanın bir mənfizi, bir müsbəti ola bilər. Şükür ki, məndə müsbətlər 99%-dir, indi özü tərəfləmə kimi çıxmaz, o 1%-də həmən bu xəstələrimi görə-görə aradan çıxartmışam. O ruhsallığa gedərək xəstələrimindən, onlardakı onları müalicələr verə-verə, özüm də sağlamlaşmışam. Özümə öncə can sağlığı arzulayıram, bu xarakterimin dəyişməməyini arzulayıram. Bir ildə yaşımızda yaş gəldi, bu gedən yaşımı uğurla yola salıram. Bu bir ildə də mənim təcrübələnməm çox oldu, uğurlarım çox oldu, gözəlliklərim çox oldu. Allaha şükür olsun, davamı gəlsin. Yeni yaşımı da xeyirli ilə qəbul eləyirəm. Gəlsin, uğurlarla gəlsin. Hələ Allah nəsib eləsin, uzun-uzun illə müsahibələrim olsun, işlərimin daha davamı gəlsin, daha uğurlarım olsun. Bilirsiniz də, Peyğəmbərimiz də deyib ki, beşikdən qəbir evinə qədər. Allah uzun gecindən versin, çox gecindən versin. Yəni, hər il daha da mükəmməlləşək, daha da, o deyir, insan yaşadıqsa necə pilləkanı qalxdısa ardı görülür. Mən hər dəfə deyirəm, bir daha deyirəm, o pilləkənlərin sayı pik nöqtəsi olmasın. Elə mən qalxdısa qalxım. Çünki onun son nöqtəsinə qalxsan, məcbursan düşəsən. Mən düşməyi sevmədim üçün, elə mənim pilləkənlərin sayı olmasın. Elə qalxa-qalxa gedək və hər pillədən də pillə arasında olan o gözəllikləri Allah hər zaman gözəl ağız dadı ilə yaşamağı mənə nəsib eləsin.